müalicə necə aparılır? Son müalicə metodlarından olan BMT vasitəsilə inanılmaz dərəcədə müsbət nəticələr əldə olunur. İlk növbədə həkim anamnez topluyor, simmetrik, asimmetrik nöqtələr təyin olunur. Hər bir pasiyentin problemli nahiyələrini müəyyən etmək üçün manual əzələ testi aparılır və hər bir pasiyentə fərdi olaraq reabilitasiya təyin olunur. Yenidən reabilitasiya bitdikdən sonra həkim tərəfindən müayinə aparılır, dinamiklik yoxlanılır və problemli nahiyələr aradan götürülür. Gördüyünüz bu nəticələr real pasiyentlərimizin şəkilləridir. Pasiyent bizə müraciət etdi və S-varis skalyoz diaqnozunu qoyduq və sadəcə 9 dərsə olan nəticədir. Digər şəkilimizdəki pasiyent müraciət etdi və skalyoz diaqnozunu qoydu. Bir kursun nəticəsidir. İndi gördüyünüz pasiyentin şəkli yenə S-varis skalyoz diaqnozunu qoyduq və sadəcə 4 dərsə olan nəticədir. Bu pasiyentimizdə yenə S-varis skalyoz diaqnozu qoyuldu. Biomexanoterapiya üsulu ilə olan yenə müalicə metodlarımızdan biridir. Bir kursun nəticəsi. İndi gördüyünüz ekrandakı şəkil isə pasiyentdə həm skalyoz, həm də lordoz diaqnozu qoyuldu və sadəcə 6 dərsə olan nəticəmizdir. Zəif hərəkətliliyi, oturma yaşayış tərzi, onurğamızı əhatə edən əzələlərin zəifləməsinə yol açır və bu cür xəstəliklərin meydana gəlməsinə gətirib çıxardı. Əgər siz də övladlarınızda bu cür xəstəliklərlə üzləşmişsinizsə, o zaman bizə müraciət edə bilərsiniz. Mərkəzimiz hər zaman xidmətinizdədir.